İnsan ki, Allahın verdiyi bu azadlığı könüllü şəkildə Allah'a təqdim eləyir. Dil Allah mənə azadlıq vermisən, məni insan eləmsən, mən özüm axtardım bu azadlığı kimə verim? Özüvə təqdim eləyirəm. Könüllü şəkildə deyirəm ki, buyur, sən əmr elə mən də edeyim. Mən qoymadım heç kəs mənim azadlığından sui-istifadə eləsin şeytanın yolunu bağladım, azad anam. İxtiyar məndədir. Özüm könüllü gəlirəm, deyirəm ilah azad etdim sənin ixtiyarında. Sən nə desən mən eləyəcəm. İnsan gəlib belə eləyəndə üzünü Allahın qabağında torpağa qoyanda, onda Allah bilirsiniz nəyindir? Onda Allah dilindim mən qəsaram sənin dalınca. Onda Allah dil ki, indi sən dinəm mən eləyim. Sən nə istirirsən, əlü duaya qaldır. Mən sənin dovunu qəbul edirəm. Sənin gözün də mən olum, dilim də bunu Allah sözləridir mən deyirəm, özümdən demirəm. Qulağım da mən olum. Gör necə gözəl Allahımız var və hansı məqam var bizim üçün. Bu azadlıq bizə haralara aparır, çatdırır. Əgər bu azadlığı könüllü şəkildə Allah'a təqdim eləsəy, heyfdir ki, bu azadlığı qoyasan şeytanın ixtiyarına. Çox heyfdir. İnsafsızdır insan özünə qarşı. Odur ki, qiyamətdə çox pişman olur. Qiyamətdə göstərəcəklər hamımıza ki, sən nə ola bilərdin. Bunu göstərəcəklər. Hamımızı yığıb tezələ bassam bu ola bilərdin görünə oldun. Onun peşmançılığı dillər hədislərdə var ki, Cəhənnəmin ən şiddətli əzabından pisdir. İnsan deyib barmağın dişleyər, az qala dirsəyin əlini yesin peşmançılıqdan. Narahatçılıqdan ində ölüləri qaldırıb danışdırasan, onlar bizlə danışsın, onlar bizə çox gözəl möcizələr eləyər. Çi qoymayın, sizə heç bir hakimiyyəti olmayan bir varlıq azadlığınızdan istifadə edib sizi azdırsın. Siz elə bir yerə çata bilərsiz ki, Allah deyər ki, səni özüm kimi eləyərəm, özüm kimi yeganə insana deyir bu sözü. Dirsən mənim kimi olacaqsan cənnətdə. Mən deyirəm, ol olursan, ürəyindən keçəcək kəş falan şey olardı, dərhal hazır olacaq yanında. Bu insan üçün bir məqamdır və şeytan da istəyir bu məqamı insandan oğururasın, nəyin vasitəsi ilə? Həmin təbii meyllər və istəklərin vasitəsilə ki, onları gərək onun əlindən alağ və öz sahibinə qaytaraq. Dünyada biz yadımızdan çıxar duruq hər dən bunu. Biz başa düşmürük ki, bu mal ki bizim ixtiyarımızdadır, şərti sahibi bizik. Onun həqiqi sahibi Allahdır. Ləhul mülk. Mülk hamısı ona məxsusdur. Qiyamətdə pərdə şəkiləndə biz bunun həqiqətini görəcəyik. Biz görəcəyik ki, hər şeyin sahibi Allah'ımdır. Bizim canımızın da sahibi O'dur. Biz dünyada bunu yaddan çıxardırıq. Qiyamətdə ki, bu aşkar olacaq, ona görə qiyamətə dillər Maliki yawmiddin. Buruş Allah din gününün sahibidir. Qiyamətdə soruşacaq Allah hamdan. Limanul mulk. Limanul mulk el-yawm. Bu gün mülk kimə məxsusdur? Hamı bir ağızdan cavab verəcək. Lillahi'l-vahidil-qahhar. Hamı cavab verəcək ki, mülk Kəhr və Vahid olan Allah'a məxsusdur. Bu adamlar ki, dünyada bunu yaddan çıxartmışdılar, danırdılar, orda ki, o qədər aşkar olacaq. Allah sözüncə yaxşı indi mülkünə məxsusdur. Ay təkcəbbürlə gəzənlər. Ay o adamlar ki, dünya malına qürrələnib mən mən deyirdiniz. Ay mənəm mənəm deyənlər, indi hakimiyyət kimə məxsusdur? Onlar hamısı deyir zəlil şəkildə başını aşağı salacaq. Və deyənlər ki, bu gün hakimiyyət qüdrətli Allah'a məxsusdur. Bu gün hər şey Allahındır. Bütün insanlar qiyamətdə öz maliçlərinin huzurunda dayanacaqlar. Əməllər, fikirlər və düşüncələr hamısı onun huzurunda paq hesaba çəkiləcək. Pərdə çəkiləcək. Hamımız nə o şəkildə dayanacağıq. Burada gizlədə bilərük. Burada da gizlətmək mümkündür. Allah Bu dünyada bu qaydanı qoyur. Amma orada hicab şəkiləcək, kimsən o şəkildə dayanacaqsan. Hədisləri də var. Bəzi insanlar elə qorxunc heyvanın surətində olacaq ki, dünyada gəzəsən elə heyvan tapa bilməzsən. Özünü bir vəziyyətə qoyur, bir hala qoyub ki, o qorxunc surətdədir. Niyə qiyamətə gün deyirlər? Qiyamət günü. Ax orada gün yoxdur. İzə şəm sükur bərad, günaş parçalanıb dağılar. Gün ona görə dillər ki, gündə hər şey aşkar olur. Qiyamət aşkar eliyəndə deyə gün gün dillər, qiyamət günü, deyirlər qiyamət gecəsi. O gün bu gündən deyil, dünyadakı gündən. Gün olması budur ki, hər şeyə işıq saçacaq. Gizdə həqiqətlər aşkar olunacaq o cümlə biz dünyada yad eləməliyik. Odur ki, Allah bizə deyir: "Hər gün namazda deyin Maliki Yawmiddin. Hər gün həm surədə bu sözü təkrar eləyin. Hər 2 rekətdə deyin. İmam Səccad əleyhissalam bu ayəyə çatırdı. Maliki Yawmiddin, Maliki Yawmiddin o qədər dillər təkrar-təkrar eləyirdi ki, baxırdılar qırağdan, az qalırdır ruhu bədənindən çıxsın qiyamətin əzəmətindən. Bu elə bir əzəmətli gündür. Elə azəmət düğündü ki, peyğəmbər ən çətin məqamlarına baxın ömrünün. Peyğəmbərin başına çox müsibətlər gəlib. Elə çıxılmaz vəziyyətlərdə qoyublar peyğəmbəri. 70-80 müharibə aparıb, 313 nəfərlə Bədr döyüşündə neçə dəfələrlə ilə güclü olan düşmənlə vuruşacaq. Di biz baxırdıq bütün günü peyğəmbərə. Bir dəfə görmədik ki, özünü itirsin, əl ayağı əssin. Elə Aram ağazının altında Sehər Bədr döyüşü olacaq. Müslümanlar 313 nəfər, düşmən minlər-nəmədan. Baxaq indi bunun vəziyyətinə. Elər rahat dayanıb namaz qılırdı. Heç elə bil döyüşə bu getməyəcək. Həmin o peyğəmbər dillər söz qiyamətdən düşəndə, söz qiyamətin vəziyyətindən düşəndə o peyğəmbərin üzü saralırdı qorxudan. Rəngi çö çöhrəsi saralırdı, dili dodağı əsirdi peyğəmbəri. O elə bir gündü ki, o peyğəmbər ki, yaranmışların məxluqatın əşrəfidir, onun da yadına düşəndə əzəmətindən titrir. Bir şeyə ki Quran buyurur: "Nəbəul əzim", qiyamət böyük xəbərdir, əzəmətli xəbər. "Hamma yetsəalun" Nəbə surəsində soruşurlar nə barədə? Amenneve il azim. O əzəmətli böyük xəbər barədə. Allah bir şeyə əzəmətli deyə, görününə əzəmətdir bir gündür o. Bu qədər dünyanı böyük görürük, Allah deyib bu dünya kiçikdir, qəlil sözün içdə bir Quranda. Bu bir şeydir, xırdadır bir şeydir. Bizim üçün böyük görünür Allah deyib bu xırda bir şeydir. Amma qiyamətdən danışanda deyir anenəb el azim. O əzəmətli böyük xəbər. Allah bizi öyrədir ki, o böyük günü yadımızda saxlayaq. Hər gün yad edəyək. O elə bir əzəmətli gündür ki, insan bütün əzbärlində əzvərlədiyi şeyləri yadından çıxardır. Nəçə dəfə mən bu sözü demişəm dedi. İndi hamınız durasız, hər bir adam bəlkə də şəksiz, desəm birinci məmun kimdir? Rahat deyici Ələləsala. -əl Evlərində həddibuluğa çatmayan uşaqlar olanlar da öyrədiblər uşaqlarına. Çox sadə sualdır. Amma bu qədər deyə qəbrin sualı çətindir, qəbrin sualı çətindir. Qəbrərdə çətin sorğu-sual var. Adam elə bilər ki, orada fəlsəfi suallar soruşacaqlar. Ay qardaş, bu çətin suallar nədir? Nədən ibarətdir? Həmin o sual ki, burada 1 dəqiqəyə cavab verirsən. Rəbbün kimdir Allah? İmamın kimdir? Peyğəmbərin kimdir? Qiblən rahatdır. Orda deyirlər ki, bu suallar çətinləşir və kim cavab verə bilsə necat tapır. Niyə? Çünki o qədər əzəmətli məqamdır ki, əzbərlədiyin şeylər yaddan çıxır. Nə ki əzvləmişdin yaddan çıxır. Nə qalır yadda? O şeylər ki ürəyəvə yaza bilmişdin, qəlbə. Qalbidə yazılan şeylər dilə gələcəzə orda. Orda həqiqətən də İmamun Əli olubsa deyəcəksən, yoxsa bəziləndən soruşacaqlar ki, mən İmammış. İmamın kimdir deyəcəy var dövlətin. Çünki öz dövlətini özünə İmam qərar verir. Öz nəfsini özünə Allah qərar verir. Quran buyurur: Ərəyit məntəxə ilahəhü həvə. Gördünmü o şəxsi ki özünü özünə Allah qərar verir, nəfsini özünə Allah qərar verir. Sorğu sual günüdür və Ələləssalam buyurub ki, qiyamətin 50 dayanacağı var və o dayanacaqlarda hər birində saxlayıb sizi soruşacaqlar. Diqqətlə baxacaqlar. Namazınıza, ibadətinizə, əməllərinizə, danışığınıza, niyyətlərinizə hər şeyi bir-bir baxıb yoxlayacaqlar orada bu təyanacaqları keçmək lazımdır. Ələlə salam buyurur ki, o elə bir gündir ki, Allah əvvəlkiləri və sondakların hamısını dirildəcək ki, hamısı təslim halda Allahın huzurunda başı aşağı dayanıb əməllərinin hesabını verəcəklər. El qari'atüm el qari'a. Quran buyurur ki, qiyamət 2 dəfə buyurur yene deyir qiyamət. Sonra buyurur ki: "Və mə ədrakə məl qariə". Ya Resulullah, sən nə bilirsən ki, nədir qiyamət? Sən nə bilirsən ki, o çətin, böyük bir şey haqqında danışanda deyirsən sən bilməzsən, o nədir? Allah buyurur bizə ki: "Və mə ədrakə məl qariə". Dalınca buyurur ki: "Ya vəyakunun nasu kal fəraşil mabsus". O gün elə bir gündü ki, insanlar dağılmış, dağınıq pərvanələr kimi, kəpənəklər kimi hərwana kimi o dağınıq halda gələrlər və takumul cibalu kal ahnil manfush o gün dağlar didilmiş yun kimi olar o əzəmətdə gördüyün dağlar elə bir yunu didərsən necə olar o vəziyyətə düşər vanfixa fi's sur sûr üflülər fe izahum min al-ajdasi ila rabbihim yansilun onlar hamısı qəbrlərindən qalxar və rəblərinə tərəf gedərlər elə ki oranı görərlər quranın ayələri təbərrüqsin oxuyuram ki ürəklərimizdə olan o sirkəbı bəlkə tökə bilsin bu ayələr ürəklərimizə dirilik bəxş eləsin vannu fi khafis-sur faizahu faizahum min al-ajdasi ila rabbihim yansilun qəbirdən çıxıb gədənlər və baxıb deyənlər qalu ya veylana man ba'asa nam min marqadina deyəllər vay olsun bizə kim idi bizi yatan yerdə yuxudan oyatdı biz elə bil yuxuya getmişdik indi görürük həqiqət var imiş haqq var imiş özləri diləzə deyər ki haza ma'a darrrahman bu Allahın vəd elədiyi gün imiş və sədaqət mürsəlun və peyğəmbərlər düz deyilərmiş. Bu peyğəmbərlər ki biz onların məsxərə elədik, sözlərinə qulaq asmadıq, onlar düz deyilərmiş və indi bütün dilənləri gözümüzlə görürük. Moizələrdə eşitdiklərimizi gözümüzlə görürük. Hazan məvə ədər Rəhman, amma orada da görməyin mənası yox. Orda görməyin xeyri yoxdur. Burda görəsən, hünər budur ki, kişi o adamdır ki, burda görəsən. Ona görə deyir namazda təkrar elə ki, burda o halları yaşayasan. Orda görəndən sonra nə baş verir? Baş verir nalə, fəryad, ağlaşma. Burda deyir bir damcı göz yaşı tök. Nə qədər günah eləmişəm, bağışlayın. Nə eləmişənsə. Orda ağlayanların cavabında deyər ki, la təcərrüləyin. Bu gün nalə eləməyin. İnəküm minnəllətin zərûn. Bu gün sizi bizim əzabımızdan heç nə xilas edə bilməyəcək. Bu gün artıq ağlamağın, qışqırmaqın, üzr istirəm zarıldamağın da faydası yoxdur. Ağlamaq orda faydalı idi ki, o günü yad eləyim, o günün qorxusunu ürəyə və salıb özünü islah eləyəsən.